Çaş ki bir sənətkar dərzi olaydım. Çaş ki bir sənətkar dərzi olaydım. Paltarlar tikərdim dizdən aşağı. İşimlə keçmişi yada salaydım. Çılpaq görünməzdi qadın ayağı. Alverçi olaydım bazara örnək. O vaxt aldatmazdım heç bir insanı. O biri yalancı alverçilər tək mən pula satmazdım təmiz vicdanı. Mən bənna olaydım gedib dərinə. Ölənə tökməzdim qəmgin gözyaşı. Ölən adamların qəbirlərinə tikməzdim mərmərdən parlaq başlaşı. Mən cərrah olaydım önümdə xəstə. Edərdim kasıba xüsusi yardım. Kiçik əməliyyat masası üstə çirkli vicdanları kəsib atardım. Müəllim olaydım millət xətrinə. Elmlə, savadla düşəydim səsə. Mən qiymət yazmazdım rüşvət xətrinə tələbə adını daşıyan kəsə. Mən molla olaydım qılıb namazı. Mən molla olaydım qılıb namazı səhv etsəm deyərdim yolumu azdım. Çox şey etməsəm də bilin ən azı Quranı pulu ilə heç oxumazdım. Mən bir süpürgəçi olaydım gərək. Məni cəlb etməzdi təkcə öz dərdim. Başqa dərdliləri başa düşərək dərdli könüllərdən dərd süpürərdim. Mən varlı olaydım axı bir kərə, bu pulu saymazdı müqəddəs varlıq. Anasız, atasız, ac yetimlərə edərdim daima himayədarlıq. Mən uşaq olaydım ikinci dəfə. Böyüyüb yenidən gəzəydim yerdə. Bu yaşa dolaydım ikinci dəfə etdiyim səhvləri etməzdim bir də. Bax belə vaxtında haqq yolun gedək. Bilinsin yolumuz qoy açıq aydın. Vaxtında insanla insanlıq edək. Sonra deməyək ki insan olaydım. Sonra deməyək ki insan olaydım. Allah təala